bu bizim öz hüquqlarımız taftanıb, taftanıb. Burada bizim o şəraitimiz var. Bizim burada indiksiyonlu peşlərimiz var. DSP peşlərini hər təzə nadir gələndən sonra bunu heç kim ayırt eləmədi. Götürdülər, fərman verdilər. Bu zavodun bağlanmasına və kollektivin də çöldə qalması. Kanalımıza Azərbaycan Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin Sumqayıt Melo Servis İdarəsinin bir qrup işçiləri müraciət edərək bildirirlər ki, işlədikləri şirkət bağlandığı üçün 70-dən artıq işçi heyəti işdən çıxarılıb və düzgün şəkildə kompensasiya ödənilməyib. Əlavə olaraq isə şirkətin avadanlıqlarının oğurlandığını bildirirlər. Şikayətçilər kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçilərin öz dilindən eşidək. Şikayətimiz bu bizim öz hüquqlarımız tapdanıb, tapdanır. Biz neçə ildir mən bu müəssisə çalışıram. 31 il, 32 ildir bu müəssisə mən çalışıram. İndi bu müəssisəni cənab prezidentin göstərişə əsasən islahatlar aparılır. Bu islahatlar da mən elə bilirəm ki, gələcəkdə bu vətəndaşların xeyrinə xidmət eləməlidir. Amma yerli məmurlar bunlardan istifadə edirlər. Bizim bu 78 nəfərlik bir zavodu, zavod işçilərin atıblar qırağa. Hansı ki, bu Melorasiya və Su Təsərrüfat Komitəsində ixtisaslaşdırılmış yeganə bir zavoddur bu zavod. Mexaniki təmir zavodu. Bütün bizim burada ölkənin çəkilənməsində, kənd savadının inkişafında, suarmanın təkmilləşdirilməsində, yeni qurğuların qurulmasında, yeni panton üzən nasos stansiyanın qurulmasında, sazlama işləri, quraşdırma işləri hamısı bu zavod öhdəsinə götürür və zavod dövlət sifarişi əsasında bu işləri hamısını layiqincə yerinə yetirir. Adamın, heç bir işçinin ərizəsinin fikri olmadan, ərizəsi alınmadan bizi qeyri qanunu 5 ay müddətinə çıxarırlar öz hesabına. Ondan sonra biz neçə dəfələrlə nazirdə olmuşuq, nazirdə Rafiq müəllimin qəbulunda olmuşam, şəxsən mən qəbulda olmuşam və bu zavodun işləməsi haqqında 30 il stajıma mən güvənərək məsləhətləşmiş ki, bu zavodu bu cür işlətmək olar. Bu gün göstərir ki, kompensasiya ödənilsin. 32 il mənim stajım var, 430 manat mənə 30 il müddətində mənə kompensasiya ödənilib. Mən də bu fikirdən tam qəti razı deyirəm. Məndə olan məlumata görə burada sobalar da dağılıb, oğurlanıb, induksiyonlu peş demək olar ki, yoxdur burada. Hamısı dağılıb bu burada. Raşot ediblər. Nə bizim Türkün məsəli əmək şeyin bu kompensasiya verilməsi düzgün hesablanmayıb. Öz hesabına buraxıblar, o düzgün hesablanmayıb. Haqsız yerə atıblar bizi çöldə. Bizi də dövlətdən narazı salırlar o mənada ki, bu qədər millət qalıb çöldə. İstəyimiz odur ki, qardaş, bizi işlə təmin eləsin. Əlbaramda Melorasiyanın 2 dənə idarəsi var. Biri Azqabı suvarma idarəsi var, bir də ki, Baş Şirvan kollektoridə. Bu qədər adam çöldə qala bilməz. Bizi işlə təmin eləyir, qardaş. Kanal 13 olaraq söz gedən məsələ ilə bağlı Sumqayıt Melo Servis İdarəsinin müdiri Orxan İmanovla əlaqə saxladıq. Şifahi olaraq bildirdi ki, dövlət tərəfindən keçirilən tenderlərdə qalib olmadıqları üçün məcburiyyətdən idarə fəaliyyətini dayandırıb və həmin əməkdaşlar işdən kənarlaşdırılaraq ümumilikdə 27 min manat olaraq kompensasiya ödənilib. Orxan İmanov əlavə olaraq qeyd etdi ki, idarədən oğurlanan avadanlıqlarla bağlı Şirvanşəhər Polis Şöbəsinə rəsmi şəkildə müraciət edilib və müvafiq araşdırmalar aparılır.